vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə çiyə toxumu ilə səhər yeməyi hazırlayırıq. Mən yulaf əzməsi qarışığından istifadə edirəm. Burada 4 cürəbəcür deməli çovdar var, buğda var, kəpəyi var və s. və s. 5 dəqiqə cəmsi hazırlanır. Siz isə ürəyiniz istəyən səhər yeməyi üçün olan qarışıqlardan alıb istifadə edə bilərsiniz. Yəni onlar hamısı fitness qarışıqlardır. Sizi kökəltməyəcək, çiyə toxumu da buna kömək eləyəcək. Mən bu növündən istifadə edirəm. Deməli, qızım əvvəlcədən bunu bir bankaya tökür və içərisinə darçın əlavə eləyir. Görürsünüz, altı bir azacıq tünddür, içində darçın var. Darçın olanda şəkərdən istifadə etmirik, çünki o bizə o şirinlik tamı verir. Bu da kifayət eləyir və ya siz şəkərli istəyirsinizsə, baldan da istifadə edə bilərsiniz. Çiyə toxumundan necə istifadə edirik? Çiyə toxumunu axşamdan mütləq istifadə edəcəyik biz. Südü hələlik qoyaq bir qırağa. Axşamdan istadırıq. Deməli, hər iki çay qaşığına, baxın, bir qab götürün özünüz üçün ayrıca, stəkan olsun və ya ağzı örtülü bir banka olsun. 2 çay qaşığı bura çiya toxumu qoyuram. Üzərinə isə 3 xörək qaşığı su əlavə eləyəcəm. Soyuq su da olar, çiy su da olar, qaynamış su da olar, amma soyuq olsun. Və qarışdırın bunu bir qırağa. Soyuducuya da qoya bilərsiniz. Mən dünəndən hazırlayıb qoymuşdum ki, səhər video çəkəcəm. Baxın, bu hala gələcək və artıq bu istifadə üçün hazırdır. Mənə bunun yarısı lazım olacaq bugün, yarısını isə sabah istifadə edəcəm. Və nə tamı var, nə acılığı var, nə turşuluğu var, nə iyi var, heç bir şey yoxdur. Yəni ki, heç şübhələnməyin ki, mən bundan istifadə edeyim ya yox. Deməli, indi bir kasa götürəcəm. Kasanın içərisinə 3 xörək qaşığı həmin bu əzmədən, yulaf əzməsindən qoyacaq. Təkcə yulaf əzməsindən də istifadə eləmək olar. Amma ki, onu belə dolu-dolu eləməyin, üstün sirkələyin. Bu niyə görə eləyirik? Bir şey yadınızda saxlayın. Hər yediyiniz yeməyin qədəri nə qədər olmalıdır? Biz nədən kökəlirik? Çünki biz hədsiz yeyirik. Yumruğumuz boyda hər insanın yumruğu cürəbəcür ölçüdədir, düzdürmü? O mədə də o boydadır. Mədəni genişləndirmək lazım deyil. Baxın, burada 3 qaşıqdır. Üzərinə yarım stəkana yaxın qaynar süd əlavə edəcəyəm. Əlbəttə, mən videonu çəkənə qədər süd biraz soyudu. Qapağını qoyuram. Qapaq əvəzinə əlbəttə nəlbək istifadə edirik. Əgər bunu səhər eləyirsinizsə, axşamdan hazırlayıb qoymuşsa, mikrodalğa sobaya qoyun, qalsın, bir azacıq istiləşsin. Və baxın, mən bugün çiyələkdən istifadə edirəm. İçərisində çiyələk qoyacağım və həm iyi, həm tamı xoşunuza gələcək bir yemək olmalıdır. Yəni, yeməkdən çirginməməlisiniz, onu ürəyinə yeməlisiniz. Biz istifadə elədiyimiz bu əzmə, yulaf əzməsi və ya o hazır qarışıqlar, onlar bizi tox saxlayan bir şeylərdir, çünki mədə onları gec həzm eləyir. Gec həzm olunduğu üçün də biz tox qalırıq. Deməli, səhər yeri isə gün ortaya qədər ürəyimiz heç nə istəmir. Baxın, çiyələyim birini doğradım, onu içinə əlavə edəcəm, obursunu isə üstünə qoyacaq. İstəyirsiniz, elə obursunu da yəni ki, doğraya bilərsiniz. İndi sizə daha sonra düzü bir şəkil göstərəcəyim. Ürəyiniz istəyən meyvədən istifadə edə bilərsiniz. Lakin onun almadısa yarısını yiyəcəksiniz. Banandısa yarısını yiyəcəksiniz. Deyirlər ki, diyetdə banan yeməzlər. Lakin bəzi diyetlərdə banan yeyilir. Əksinə bizi tox tutmaq üçün. Baxın, 5 dəqiqə keçəndən sonra sıyığımız necə oldu? İndi bu sıyığın içərisində 2 qaşıq çiya toxumundan əlavə edirəm. Artıq suda şişmiş çiya toxumundan. Bu 2 qaşığı isə sabah istifadə edəcəm. Çiya toxumunu soyuducuda 3 gün saxlamaq olar. Ondan artıq saxlamırıq. Bunu yaxşıca qarışdırırıq. İndi üzərinə çiyələyi də əlavə edirəm. Çiyələyin öz iyi, tamı,
ətri, necə deyim sizə, şirinliyi, turşuluğu, hər şeyi var. Ona görə bura daha heç bir şey əlavə eləmək lazım deyil. Üstəlik burada hələ darçın da var. Baxın, belə oldu. İndi mən tamına baxım. Çiyələk lap yerinə düşdü. Çox ləzzətlidir. Onu da dedim ki, baha deyil, 3 manata dindi. Baxın, gördüyünüz bu meyvələrin hamısından istifadə edə bilərsiniz. Fındıq, qoz, ola bilər, badam ola bilər. Yəni ki, ürəyiniz nə istəyirsə, amma hər şeyin qədərini bilməlisiniz. Yəni, çox olmaz. Dediyim kimi, yumruğunuz qədər. Baxın, artıq bizim yeməyimiz hazırdır. Bunu yeyirik və gedirik işə. Yox, tələsiriksə bir bankaya boşaldın, özünüzdən işə aparın, orada yeyərsiniz. Hələlik isə sizinlə xudahafizləşirəm. Çiyə haqqında yeni videolar olacaq. Sizi kanalımda gözləyirəm. Like etməyi, rəylərinizi yazmağı. Abunə olmayanlar kanalımdan xoşunuz gəlsə, abunə ola bilərsiniz. Hələlik isə sağ olun, sağlıqla qalın. Görüşənə qədər. Baxdığınız üçün təşəkkür edirəm.